Şabranda isə 13 yaşlı yeniyetmə dənizdə boğulub. Rayonun Pirəbədil kənd sakini Elmir Dəmirov ailəsi ilə birlikdə istirahət zamanı Çay Qaraqaşlı kəndi yaxınlığında dənizdə çimərkən boğulub. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin kiçik həcimli gəmlərə nəzarət və sularda xilasetmə dövlət xidmətinin dalğıc xilasediciləri cəlb olunub. Elmir Dəmirovun meydi aşkarlanaraq aidiyyəti üzrə təhvil verilib. Uşaq 13 yaşındadır. Atası gedib, bir də böyük qardaşı gedib. Özündən bir yaş böyük qardaşı Samir. Gediblər dənizdə görüb ki, uşaq batır. Atası çıxarda bilmir, xilas edə bilmir. İkisi batmalı olub, o birisinin köməkliyi vasitəsində çıxartdılar, bu qalıb. O çıxartdı bilmir.